Babək Səmədli Yediyanova 1974-cü ilin Göz rayonunda anadan olub. 1993-cü ildə Türkiyə Quru Qoşunları Məktəbinə daxil olub. 1997-ci ildə məktəbi bitirir. Sonra Azərbaycan Silahlı Qüvvələrində xidmətə başlayır. Babək Səmədli aprel döyüşlərində 1-ci Ordu Korpusunun bölmə rəisi kimi iştirak edir və orada yaralanır. 2018-ci ildə hərbi xidmətinə görə medal ilə təltif olunur və polkovnik reytinant rütbəsinə yüksəldilir. Sonra isə polkovnik rütbəsi alır. Babək Səmədli sentyabrın 27-sindən oktyabrın 4-nə qədər davam edən Suqovuşanın azadlığı uğrunda döyüşlərin rəhbər olur. Babək Səmədli 2020-ci il 23 noyabrda Suqovuşanda minəyə düşərək şəhid olur. Göysər Şəhidlər xiyabanında dəfn olunur. Talış kəndinin Suqovuşan azad olunmasında müstəsna xidməti olmuşdur. 9 dekabr 2020-ci ildə İlham Əliyev Zəfər ordeni, dekabrın 15-də isə Vətən uğrunda medal ilə təltif etmişdir. Babək Səmədli aprel döyüşlərində və 2-ci Qarabağ müharibəsində şücaətləri ilə yadda işlərdə qalacaq. Babək Səmədli Göyçay rayonumuzun fəxridir. Biz sizi daim xatırlayacağıq, cənab polkovnik. Şərəfli yolu seçin. Doğru yolu seçin. Bu üçündən biri gəlsin başımıza. Ya qalib olan, ya qazi olan, ya şəhid olan. Başqa bir seçim heç bir Azərbaycan əskərində ola bilməz. Əziz uşaqlar, sonda eşitdiniz şəhidimiz polkovnik Babək Səmədli sonda öz əskərlərinə nə deyir? Necə? Deyir ki, onun əskərlər qarşısında onun əskərlər qarşısında deməli çıxış zamanı səsləndirdiyi üç arzu hamıda böyük ruh yüksəkliyi yaradır. O döyüşə gedən əskərlərin şərəfli yolda olduqlarını onlara ya qalib, ya şəhid, ya da qazi olmağı tövsiyə edirdir. Və o həvəslə də, o şücaətlə, o qəhrəmanlıq göstərərək Azərbaycan Respublikasının milli ordusu Ali Baş Komandan İlham Əliyev cənablarının əmrinə əsasən daha həvəslə, daha fəxirlə ön cəbhələrdə olurdular və onların ancaq üç dənə fikir beyinlərində gedirdi ki, ya qalib olmalıyıq, ya şəhid olmalıyıq, ya da qazi. Artıq bunların üçündən də bizdə var. Yəni, həm qalibik, bugün biz Qarabağ Azərbaycanda deyirik fəxirlə. Həm şəhidlərimiz var, bayaq siz videoda gördünüz şəhidlərimizi və qazilərimiz də var. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Xeyri tez sağalsınlar və yenidən öz normal həyatlarına qayıtsınlar. Deməli, uşaqlar, kimlərin sonra şeirləri vardı, burada əllərin qaldırıb. Məlim, əmən. Məlim, bir-bir. Əlavə səsləri bağlayın, bir-bir. Məllimə, mənim də şeirim var idi. Məllimə. Bir-bir. Məllimə. Ayan Məmmədova. Ayan Məmmədova. Ayan Məmmədova. Mən tarix müharibəsinə təqdimat edirəm. Tarixi şahidi olursan ki, heç bir müharibə qansız, itkinsiz, şəhidsiz və itkinsiz keçməyir. İkinci Qarabağ müharibəsində də insanlar hər şey vətən ölçün, hər şey qələbə ölçün, vətən naminə deyərdilər. Sentyabr 27-sindən başlanmış vətən müharibəsində uzun dövlətçilik və hər bir tarixi olan Azərbaycan xalqı ölçün fərqli oldu. 30 ilə yaxındır düşmən torpağı olan torpaqları azad etmək hər bir Azərbaycanlının ən vacib arzusu və diləyi idi. Çox sevindirici haldır ki, artıq bütün işğal altında olan torpaqlarımız azad olunub. Qarabağ Azərbaycandır. Və
Bəli, şəhidlərimiz, yaralılarımız, itkin düşənlərimiz oldu. Lakin Azərbaycan xalqı torpaqlarımızı azadlığı uğrunda canını qurban vermiş şəhidlərimizin xatirəsini necə ucaq tutduğunu onlara fəxrlə nümayiş etdirdi. Şəhidlərimiz də, yaralılarımız da bizim azadlıq, müstəqillik, yenilməzlik, qəhrəmanlıq simvolumuza çevrildi. Məhz onların sayəsində 30 ildir xalqımızın həsrətində olduğu torpaqlara, hər bir şəhərə, qəsəbəyə, kəndə qayıtdı. Qarabağda artıq Azərbaycan bayrağı dalğalanır. Azərbaycanın rəşadətli ordusu xalqına tarixi qələbəni qazandırdı. Ümumilikdə götürdükdə Ermənistanın içi ən azı 10 min nəfər civarındadır. Bəlkə də çox. Bunu beynəlxalq ekspertlər də təsdiqləyirlər. Azərbaycanın intensiv döyüşlər zamanı cəbhənin dərisliyində şahid olmuş. İçim partlayıb nəticəsində tanınmaz vəziyyətə düşmüş hərbiçilərimizin axtarışı həyata keçirilməkdədir. Hər bir kəs əmin olsun ki, Azərbaycan dövləti onların tapılması, şəxsiyyətlərini müəyyənləşdirməsi üçün ilə bağlı bütün mümkün işləri görür. Heç şübhəsiz aylar, illər ötəcək, bu müharibə heç kəsin dilindən düşməyəcək. İndiki zamanda isə sadəcə çətin də olsa səbir nümayiş etdirək, acımızı öz aramızda bölüşək, düşmənlərimizi sevindirmək. Mən demə, Azərbaycan haqqında yazdığım şeirimizə oxuyacağam. Od ürəkli, od nəfəsli, diyarısan, ocağına canım qurban Azərbaycan. Əziz sən də əyilməyən büqarımsan, bu tağına canım qurban Azərbaycan. Savaşlardan alnı açıq çıxan zaman tarixlərə bağışladın neçə qurban. Hər qonşuda bir parçası əsir qalan torpağına canım qurban Azərbaycan. Çox sağ ol, xanım. Səsi bağlandı. İndi səs sözü sizə də. Müəllim oxuyur, müəllimə. Gülnar İsmail. Gülnaz İsmailova, səsləri bağlayın, saxlayın. Gülnar dedi. Gülnaz. İsmailova dedi. Qoparmayın şəhid adlı yaramı. Düşmənlər duymasın bu fəryadımı. Bilmirəm sevinim ya ağlayım mı? Adın tarixlərə yazdı şəhidlər. Haqqın dərgahına qalxdı şəhidlər. Ay ana, saçını dərddən ağartma. Gəlib gedənlərdən oğlun sorma. Qara bəxtlim deyib, yanma, alışma. Adın tarixlərə yazdı şəhidlər. Haqqın dərgahına qalxdı şəhidlər. Vətənin köməyə ehtiyacında yetdilər imdada dar ayağında. Qanların çöçdülər torpaq uğrunda. Adın tarixlərə yazdı şəhidlər. Haqqın dərgahına qalxdı şəhidlər. Şəhidlik adını ucuz tutmayın. Öldülər sözünü dilə almayın. Onlar yaşayırlar, siz unutmayın. Adın tarixlərə yazdı şəhidlər. Haqqın dərgahına qalxdı şəhidlər. Hər zaman yolunda hazır. Qisas alınacaq əvvəl ya axır. Yalnız bir təsəlli ürəyi atın. Var belə oğullar ola şəhidlər. Adın tarixlərə yazdı şəhidlər. Allah bütün şəhidlərimizə rəhmət etsin. Məkanları cənnət olsun. Çox sağ ol. Mən şəhidlər haqqında şeir danışa bilərəm. Sadiq İslamlı. Sadiq İslam. Sadiq. Mənim Mikail Cəbrayil. Salam. Bəli. Salam, mən Göçərin Alpot kəndinin Xosrov Cəfərov adına 6 sinif şagirdi İslamlı Şəlaləyəm. İndi mən sizə Şəhid Anası şeirini oxuyacağam.
titrək əllərinlə alıb şəklini. Ah çəkib ağlama şəhid anası. Dizlərin üstünə əyib belini. Seylər tək çağlama şəhid anası. Baxırsan gəldiyi cığra izə, quzu otardığı çəmənə düzə, yaralı könlünü hey üzə-üzə, dünyanı dağlama şəhid anası. Ruhu ildırımda şimşəklərdədir, Qarabağdan əsən küləklərdədir, həsrətli ümidli ürəklərdədir, çox matəm saxlama şəhid anası. Nə deyim, nə yazım, qələmim donur. İlhamın dünyası odlanır, yanır. Sənin dözümündən yağlar sınır. Qara şal bağlama şəhid anası. Mən bütün şəhid ailələrin qarşısında baş əyirəm. Onlara Allahdan səbir diləyirəm. Çox sağ ol qızım, çox sağ ol. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Uşaqlar, aranızda... Bir dəqiqə. Aranızda bir nəfər var, Rüstəmova Nəzrin adında. O da 6-cı sinif şagirdidir. Və o Nəzrinin babası çox qəhrəman bir gedir insan olub. O da döyüşlərdə iştirak edib. Amma bu 44 günlük döyüşdə yox, əvvəl iştirak edibdir, əvvəlki döyüşlərdə. Və indi onu dinləyək və deyəsən şeiri də var, şeirində danışsın. Buyur Nəzrin. Mənim babam Əzov Davud 1992-ci ildə könüllü olaraq cəbhəyə gedib. Qarabağ uğrunda bütün döyüşlərdə iştirak edib. Bu dəfə Laçın qaya yüksəkliyi uğrunda gedən döyüşlərdə şəhid olub. Ona döyüş sonunda qoca daha bəs kamdan baş edirəm. Allah mənim babama da bütün şəhidləri rəhmət etsin. Silahını uca tutdu. Oy, mən kimdi deyən? Aynen. Kızım bir dəqiqə deyən. Ha, de görüm Nazirəm. Mənim Mən şiirimi deyim. Bəli. Deyir şəhidlər ölür yalandır. Şəhidlər toğa yeni can verir. İllərdir illər idi Qarabağ. Şəhidlər, qazilər ona qan verir. Tarix unutmayır qəhrəmanları. Bu gün Qarabağda dastan yazıldı. Vətən torpağına göz dikənlərin. Alnına əbədi damğa basıldı. Vətənə canını qurban deyərək, ölümsüzlük yolunu seçdi şəhidlər. Torpağı düşməndən azad edərək, ömürlük tarixə keçdi şəhidlər. Çox sağ ol. Aylin, sən də denən, Aylin. Mən deyim. Bir dəqiqə. Aylin. Məlimə, mən. Xəcərov Cəfərov adına tam orta məktəbi 3A sinif şagirdi Kərimlə aid. İndi mən sizə Qalx ayağa Azərbaycan şeirini oxuyacağım. Qalx ayağa Azərbaycan, alovlardan vurub keç, daha bəsdir aç gözünü, düşmənini yaxşı seç. Qeyrətini bayraq eləm, silahını uca tut, qoy məhv olsun qatı düşmən, nəfəs alsın ana yurt. Sən yurulda səmalardan, ildırım tək çax vətən. Düşməni bir andaca külə döndər yax vətən. Qalx ayağa Azərbaycan, sənin üçün verək can. Ölüm bizi qorxutmayır, xalq yolunda anacan. Allah şəhidlərinizə rəhmət eləsin, məkanları cənnət olsun. Müəllimə, mənim sizə bir şeirim daha var. O bir şeirimin adı Ruhun Şad Olsun Şəhidim şeiridir. Yenə bir şəhid xəbəri, yenə torpaq sirkələndi. Bir ananın ürəyində min arzu.
arzusu tükelendi. Yağı düşman vətənimdən, vətənim hücum edir. Hər gün sülhə yol salırıq, çiğnimizdə şəhid gedir. Bizdən sonra gələn nəsil daşlayacaq qəbrimizi. Bəsdir daha səbr elədik, bəsdir daha səbr elədik. Çox sağ olun. Bəli, bəli. Bir dəqiqə gözləyin uşaqlar. Mən mən deyim. Bir dəqiqə. Mən də deyim. Bir dəqiqə. Bala, sən gəlir içəri adam. Əlavə səsləri bağlayın. Bəli, bağlayın. Azərbaycanın qədim yeri. Uşaqlar, indi bir dənə buna baxaq. Qarabağ Azərbaycandır. Bu Günay müəllimə səsi görürük. Hə. Araz vadisi boyunca uzanan mil düzünü lələ düzü əvəz edir. Buradan o tərəfə Qarabağ başlayır. Azərbaycanın qədim yurt yeri, zəngin mədəniyyət məbədi olan bu torpaqlar artıq işğaldan azad olub. İbtidai insan məskənləri, İslam'a qədərki mədəniyyətin nümunələri olan Alban xristiyan məbədləri, İslam dövrünün tarix mədəniyyət abidələri min illər ərzində burada yaradılmış və dünyanın mədəniyyət xəzinəsinə daxil olmuş zəngin mədəni irs bu ərazinin Azərbaycan tarixinin və mədəniyyətinin ayrılmaz tərkib hissəsi olduğunu göstərir. Qarabağın ən qədim abidəsi ilk insan məskənlərindən sayılan Füzuli rayonundan 14 km şimal-şərqdə yerləşən Azıq mağarasıdır. 1968-ci ildə mağarada aparılan arxeoloji qazıntılar nəticəsində 350 min il yaşı olan ibtidai insanın alt çənə sümüyü tapılmışdı. Qarabağın insan məskəni olduğunu göstərən yeganə abidə Azıq mağarası deyil. 1976-cı ildə Kəlbəcər rayonunda Tərtər çayının yuxarı axarındakı ərazidə aşkar olunan və eramızdan əvvəl 3-2 minilliklərə aid edilən 700-dən artıq qaya üstü təsvir həmin ərazinin qədim sakinlərinin təsərrüfat və məişət fəaliyyətini əks etdirir. Bu yerləri bəzən Azərbaycanın 2-ci Qobustanı adlandırırlar. Qarabağ ərazisində yerləşən İbrahim Xəlil Xan sarayı və İbrahim Xəlil Xanın qəsri Şuşa şəhərinin cənub-şərq hissəsində Daşaltı kəndi yaxınlığında yerləşən tarixi saraydır. Bəzi mənbələrdə saray həm də Qarabağ Xan sarayı adlandırılır ki, bu da İbrahim Xəlil Xanın hakimiyyəti dövründə sarayın xan iqamətgahı olması ilə əlaqədardır. Qalanın əsası 1751-1753-cü ildə Şuşa xanı Pənahəli Xanın sifarişi ilə qoyulmuşdu. Xan qızı Natavanın evi Şuşa şəhərində yerləşən 18-ci əsrə aid tarix memarlıq abidəsidir. Binanın birinci mərtəbəsində xidməti xarakterli və xidmətçilərin yaşamağı üçün nəzərdə tutulmuş 7 otaq yerləşir. Azərbaycanın opera ifaçısı, Azərbaycan pekkar vokal sənətinin banisi, Bülbülün təşəbbüsü ilə 1932-ci ildə yaradılan musiqi məktəbi Xan Natanın evi olmuş binada fəaliyyətə başlamışdır. 1987-ci ildə binada restorasiya işləri aparılmış və Nizami Gəncəvi adına Milli Azərbaycan Ədəbiyyatı Muzeyinin filialı olan Xurşudbanu Natavanın ev muzeyi fəaliyyətə başlamışdır. Qarabağ Xan Sarayı və ya Pənahəli Xan Sarayı Şuşa şəhərinin tarixi ərazisində yerləşən və Qarabağ xanlığının banisi Pənahəli Xanın iqamətgahı olmuş tarixi saraydır. Pənahəli xanın dövründə saray xanın iqamətgahı olmaqla yanaşı, həm də xan ailəsi ilə birlikdə bu sarayda yaşamışdı. Yuxarı Gövhər Ağa Məscidi və Şuşa Cümə Məscidi Şuşa şəhərinin mərkəzi meydanında yerləşən və şəhər ərazisində tikilmiş ən qədim məsciddir. Layihənin müəllifi Mir Möhsüm Nəvvab, memarı Kərbəlayi Şəfixan Qarabağı olmuşdur. Məscidin inşası 4 mərhələdə həyata keçirilmişdir. Məscid 1883-cü ildə Gövhər Ağanın maddi vəsait hesabına tikilmişdi. Ağdam Cümə Məscidi Ağdam rayonunun inzibati mərkəzində yerləşən tarixi memarlıq abidəsidir. Ağdam Cümə Məscidinin də memarı Kərbəlayi Səfixan Qarabağı olmuşdur. 1868-1870-ci ildə tikilmişdi. Xudavəng məbədi kompleksi Kəlbəcərin Vəng kəndində yerləşən məbəddir. Bu kompleks Alban Bazilikası adlanır.
Arxeoloji qazıntılar zamanı tapılan saxsa nümunələrinə əsasən belə bir nəticəyə gəlmək olar ki, məbəd 6-7-ci əsrlərə aiddir. Uşaqlar, bugün sizinle... Şeyler söylediniz, sonra video çağları dinledik, baktı, izledik. Əlavə səsləri bağlayın. Bu günlərin bizim dediyiniz şeirlər, şəhidlərimiz, bizim tariximiz gördünüz 6-cı, 7-ci müəllimənin sonunda vurguladığı 6-cı, 7-ci əsrə aid olan Alban məbədi. Görürsünüz bizim tariximiz, bizim Azərbaycan xalqının, bizim tariximiz tam keçmişə məxsusdur. Bax, onu mən sizə göstərmək istedim ki, yəni bugün bizim şəhidlərimiz, bugün bizim iqid oğullar arxaya baxmadan mənim ailədə valideynim gözü ağlar qalacaq, evladım atasız qalacaq, yoldaşım başsız qalacaq, anam, atam gözü yaşlı, yaxınlarım mənsiz qalacaqlar. Yəni onu düşünmədən vətən deyərək ön cəhədə, ön sıralarda vətən naminə öz canlarını, canlarından, qanlarından keçərək Ali Baş Komandan İlham Əliyev cənablarının əmrinə əsasən ön cəhələrdə olaraq ya qalib, ya şəhid olum, ya da qazi olmağı öz boyunlarında olan ən yüksək zirvə şəhidlik zirvəsini götürərək bizim bugünkü işığına yığışdığımız sağlığında əfsanələşmiş polkovnik Babək Səmidli, bəli, ön cəhələrdə olaraq öz əskərləri ilə onlara şərəf fəxr verərək, onları həvəsləndirərək və ön cəhələrdə döyüşmüşlər və şəhid olmuşdur. Bu günlərin bir də mən bir dənə də video var, onu da göstərim uşaqlar. Biraz səbirli olun, bəli, şeirlərinizi bilirəm, çox sağ olun, öyrənmişsiniz. Səsləri açmayın ki, səslər qarışmasın. Sakit. Sakit. Bir də saxlar, bu döyüşlərdə iştirak edən göyçaylı şəhidlərimiz var. Sən vətənin köksündəki bir zirvə... Bir də buna dinləyək. Ey şəhidim, bitməyən cümlələrin sonundakı bir vəsən. Ey şəhidim, torpağın altında yatan ölümsüz bir cansan sən. İnsanların dilindən düşməyən igid qəhrəmansan sən. Sən ananın üzündəki əbədi göz yaşısan, bağrındakı daşısan. Gözlərinin qarasısan, sağalmaz yarasısan. Boğazında düyünlənən qəhərisən, açılmayan səhərisən. Yarım qalan arzususan, üzündəki qırışısan, saçlarına düşən dənsən, hər şey sənsən, ey şəhidim. Amma bil ki, sən ananın qürurusan, başını dik tutmaq üçün, düşmənə od qoymaq üçün yaşadığın fərhissəsisən, fərəhisən. Sən ananın vətənisən. Tək ananın deyil, igid. Sən hər kəsin vətənisən. Sən mənim də əzizimsən. Əvvəllər tanımadığım. İndi adını eşidəcək, hüngürtü ilə ağladığım yad bir doğmamsan, şəhidim. Mən səninlə fərəh duyan, duyğulanan, qürurlanan, uğrunda canından keçdiyin həm vətəninəm.
sən ölkənin şərəfisən. Anaların balasısan, balaların atasısan. Sən hər kəsin can parçası. Vətən deyib içimizdə böyütdüyümüz sevgisisən. Hər tərəfdə dalğalanan Füzuliyə, Cəbrayla, Qubadlıya, Zəncilana, Kəlbəcərə, Şuşaya sancılan, qanınla qırmızıya boyadığın bayrağımızın azadlıq rəmzisən. Ey şəhidim, Allah bütün şəhidlərimizə rəhmət eləsin. Şəhid anaların qarşısında baş əyirəm. Allah sizləri var eləsin. Allah qazilərimizə şəfa versin. Bəli, Allah şəhidlərimizə rəhmət eləsin. Eləsin. Çox sağ ol. Bu da 7-ci sinif şagirdi İsmailova Xədicənin şəhidlər haqqında, Göyçay şəhidləri haqqında hazırladığı bir videodur. Video çarxı idi. Bəli. Allah rəhmət eləsin. Mən hər dəfə baxanda heç cürə özümü saxlaya bilmirəm. Çünki hər birinin bir arzusu, hər birinin arzusu, istəyi, ümidləri, hər birinin bir çırağı vardı. Hər şəhid, düzdür, onlar ölmürlər, şəhid olurlar, amma hər birinin bir arzusu, çırağı söndü. Allah şəhidlərimizə rəhmət eləsin. Bye. Biraz.